Azərbaycanın dahi şairi olan Nəsrinin 650 illik yubileyinə həsr olunur. İfa edir Misirdə yaşayan, yüreği daima Azərbaycanda olan Sandi Elnanay. Aferin olsun Nigarın zülfü ilə qaşına. Gəl macal bulsam Həbibin çevriləydim başına. Mənzilə irmək dilərsən, eşqi yoldaş eylə gir. İrmədi mənzilinə, kim baxmadı yoldaşına? Kabanın əhramına irməz hacının dəqməsi. Çizgimir dər girdinə, sürtür üzünü daşına. Şol rəqibi görə İdim çah içinde bir kere, gilyeydim başına şol sert hezaran daş. Ey regib bir yerde ölgül ki bulunmaz aşı su. Qarğalı quzğun yığılsın leşine, hey leşine, buduna çıksın ufalar. Gözünə həm qara su, tutulsun dili qulağın bir neçə daş dişinə. Dedilər, miskin Nəsimi doğru yar yoxdur zaval. Müddəilər qalib oldu.